sözlüyüm cənab prezident İlham Əliyevə ölkə başçısı bir də Mehriban Əliyevadır. Xahiş edirəm mənim bu video yazıma görə təqdir görəsiz. Mənim anam 161 manat pensiya alır. Birinci qrupa 50 çıxartmışam keçən ay. Yanvar ayı. İndi fevral ayında 11 manat pul köçməlidir. Birinci qrupasına görə 11 manat pul kəsiblər buna. 171 manat ikisi bir yerdə edir. Bunun, bax, sizə göstərirəm bir-bir. 21 manat gözünün dərmanı gündə 3 dəfə tökülür. 26 manat. 23 manat. 19 manat. Bax, bunlar hələ atmadı. Bunlar demirəm, bunlar şəkərdən ötəridir. Çox dərmanları. Hələ bunları, fakt bunlardır. Ayda bir dəfə alınır, gündə də 3 dəfə tökülür. Mən də baxanmıram. İşləmirəm. Oturub gündə 3 dəfə bunun dərmanlarını tökürəm. Heç yana çıxanmıram. Oturmuşam, kör arvada baxıram. Yoldaşım da, anam gözü kör olduğunu üçün, xəstə olduğunu üçün götürüb uşaqlarım da çıxıb gedib. Deməli, 171 manata, 119 manat dərmanları eləyir. Deməli, bu Azərqaz 28 manat 10 qəpik, yaxından baxın. Azərşıq buradadır, 23 manat. Azərsu, 23 manat 60 qəpik. Opşi gəlin, 171 manata, mən bunun dərmanlarını alım, mən kommunal xərcləri ödüyüm, mən bunun ürək istədiyi xəstədandır. Dərmanını alım, mən bunun yeməyini alım, əynimiz alaq, başımız alaq. Bununla dolanmaq olar. Getmişəm icra başçısının yanına, evimin yanında olur. Aramız 50 metrdir. Nömrəmi də götürürlər, deyib, gəl bir təqbir görərik. Qocalar evindən adam ayırarıq. Gələr həftədə 2 dəfə baxar, heç olmaz. Bir köməkli eləsinlər. Mən də xalqın vətəndaşıyam. Ağabüsək anan, sizin də ananız var da, prezident aparatında oturanlar. Bu pulla dolana bilərsiniz. Mən qoyub gedəmirəm, heç sənə qoyub gedəmirəm. Bir saat bunun yanından ayrılamın. Şəkəri də var, dəqiqə bir susuzluyur, gözü görmür. Gözü görsə özü durar bir stəkən, mən də gedərəm, işləyərəm. Ayda 200-300 manat maaş alaram, gətirə dolanarıq. Buna baxıram. Heç bir kömək yoxdur. Xahiş edirəm, ya buna təqbir görün, məni qəbul eləyin. Ya da ki, ayrı ölkəni, ya özümü yandıracam, öldürəcəm. Ya da ki, ayrı ölkənin vətəndaşlığını verin. Xahiş edirəm sizdən, sizin əlinizdən. Anamı da götürüm, çıxım gedim bu ölkədən. Başqa bir ölkəyə. Xahiş edirəm, sizdən çox-çox xahiş edirəm. Mənim bu müraciətimdən baxasız, yan keçməyəsiz. Çünki bu pulla heç bir insan dolana bilməz. Bir balaca qazın pulunu gezişdirən kimi gətirilir. Birinci qrup əldir, kəsirlər qazımızı. Işığımız kartla da qutarır. Gərək edib bir 10 manat, 15 manat vurduraq. Bax, bunların mən güclə, yenə gedirəm oradan borçla, xərclə birtər, evdən işə çıxanmıram. Qalmışam belə. Sizdən çox-çox xahiş edirəm ki, mənim müraciətimə ciddi yanaşasız. Çünki mən neçə yerə getmişəm, ciddi yanaşmırlar, icra başçımızda Vidadi müəllim baxmır. Pensiya fondunda işləyənlər də orada baxmır. Heç kim baxmır. Xahiş edirəm, özünüz baxın. Mən sizdə eşitməyəndən sonra mən gedib Amerikan prezidentinə dərdimi deyəsi deyil amma. Trumpa gedib dərdimi deyəsi deyil amma. Ölkə başçısız da xahiş edirəm, tez bir təqvir görəsiz. Həqiqətən də vəziyyətimiz biz. Mən bir gedib 2 dənə çörək almağa çətini çəkirəm. Xahiş edirəm sizdən. Çox-çox xahiş edirəm.